Bakıda intihara cəhd hadisəsi baş verib. Reportun məlumatına görə hadisə Xətai rayonu Gəncə prospektində qeyd alınıb. 1982-ci il təvəllüdlü Məhərrəmov Orxan Nəbioğlu yaşadığı binanın 9-cu mərtəbəsindən özünü yerə atmaq istəyib. Əraziyə çağırılan Fövqəladə Hallar Nazirliyinin xilasetmə qüvvələri və rayon polis əməkdaşlarının köməyi ilə intiharın qarşısı alınıb. Faktla bağlı araşdırma aparılır.